Cənab Prezident, hörmətli Azərbaycan milləti, Azərbaycan xalqı. Mən şəhid İsmailli Məhəmmədəlinin atası Elxan Quliyevəm. Dünya çempionatlarının, beynəlxalq turnirlərin dəfələrlə Azərbaycan çempionu olmuş bir şəhidin, qəhrəman bir şəhidin valideyniyəm. Quliyev Elxan İsmailoğlu. Bu günlərisi mən getmişdim təsərrüfata, qayıdıb gəlmişəm. Görürəm evdə, üzr istəyirəm sizdən çox-çox. Uşaqların anası, yəni yoldaşım, təzyiqi qalxıb, şəkəri qalxıb, xəstədir. Deyirəm, nədir? Deyir, belə-belə. Füzuli rayon təhsil şöbəsinin həmkarı tərəfindən bizə göndərilmiş bir dənə bağlıdır bayramçağı. Həm 8 Mart'a görə, həm də Novruz bayramına görə. Biz dilənçi deyilik. Mən buna yardım edirəm. Mən musiqi məktəbinin direktoru işləmişəm, Mədəniyyət İstirahət Parkının direktoru işləmişəm, Dairə Seçki Komissiyasında işçi ekspert bunun sədri, üzv olmuşam. 11 il. Sonra məni Xoralı şəhər mədəniyyət evinə direktor qoyublar. Özüm öz ərizəmlə çıxıb işdən. Gəlmişəm, təsərrüfat yaratmışam. Yəni, mən mədəniyyətdə oğlum təhsil olandan sonra konsertdə zada iştirak eləmək istəmirəm. İndi gətiribdir bizə, bax bunu yerdən düzmüşəm ki, görürsün. Bir dənə sokdur, pesokdur, düyüdür, çaydır, vermeşildir, undur, simişka yağıdır. 17-18 Mart'dır. Şəhid valideynləri dilənçi deyirlər. İndi neçə manat yazıblar, onu mənimsəyirlər, onu da halal edirəm onlara həmkara. Heç bunu gətirməsinlər da. Nə yazıbdılar götürsünlər. Bu 17-18 Mart'dır, 19 Mart'dır bir şeyi gətirib bizə verməsinlər. Şəhid ailəsinə yaraşan payda. Şəhid ailəsinə bu təhqirdir. Ayıb olsun, ağır olsun onlara. Bu ondan irəli gəlir ki, Respublikamızda məmurlara nəzarət yoxdur, başlı-başınaçılıqdır. Təhsil şöbəsinin müdürü Ramella müəllimə hələm bir neçə gün bundan qabaq demişəm ki, vəziyyət belədir. Deyir, mənim ona gücüm çatmır, məni eşitmir. Yaxşı, eşitmirsən, biz xalq qalxa ayağa öz sözümüzü deyək, onları başa salaq ki, ayıbdır. Şəhid ailələri dilənçi deyirlər. Şəhid ailəsini vermişimə duruya göndərməzlər. Mən buna yardım edirəm. Mən hələm heç kimə ağızlaşmıram ki, mənə kömək eləyin ya yardım eləyin. Mənə heç kimin yardımı lazım deyil. Amma xahiş edirəm, bu özbaşınalıq, bu təhqir edici hallar yığışdırılsın. Axırıncı dəfə olsun ki, mənim evimə nəsə göndərilir. Mən qəbul eləmirəm. Sabah bunu aparıb, qoyacam asfalta, kimlərin imkanı yoxdursa gəlsinlər götürsünlər. Vəssalam, bir belə. Artıq deyiləcək heç bir sözüm yoxdur.